koşullarımızın yeni azad edilmiş arazilerde dislokasiya olunması zarureti yarandı. Ve bu zaruretin aradan kaldırılması için bildiğiniz gibi bugün tanış olacağınız belə necə deyirlər, bazalaşma yerleri, yaşayış kompleksleri salındı ve bu quruculuq işleri devam edir. Mövcud vəziyyətdə sizin bugün tanış olacağınız bu yaşayış kompleksi, şəxsiyyətin yatması, asudə vaxtının təşkil edilməsi, istirahətinin təşkil edilməsi, tibbi təminatı, maddi texniki təminatının bütün növlərini qarşılayır və bununla da Azərbaycan əskərinin daha mükəmməl, effektli döyüş hazırlığıyla məşğul olmasını təmin edir. Və burada gördüyünüz kimi əskərlərimiz bütün şərait yaradılıbdır və təbii ki, bu bizim qələbənin, zəfərin təzahürləridir və bu qələbə zamanı şəhid olan qardaşlarımıza uca Rəbbimizdən rəhmət diləyir, qazilərimizə can sağlığı verir. Təbii ki, bunların hamısı Azərbaycan xalqımızın prezidenti möhtərəm Ali Başkomandanımızın və vitse prezidentimizin dövlətin bütün sahələrinə ayırdıqları diqqət və qayğı olduğu kimi orduya ayırdıqları diqqət və qayğının bariz nümunəsidir ki, bu inkişaf işləri davam edir. Və bizim demək olar ki, bu istiqamətdə artıq qoşunlarımızın 90% müasir tipli yaşayış kompleksləri ilə təmin olunub və bu işlər, necə deyirlər, sistemli, ardıcıl və mərhələli şəkildə davam edir.